Ermənistan Azərbaycanın 20%-a yaxın ərazisini təqribən 30 il ərzində işğal altında saxlamışdır. Ermənistanın həyata keçirdiyi etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq Azərbaycanlı öz dədə-baba yurdlarından qovulmuş, qaçqın və məcburi köçkünə çevrilmişdir. 2020-ci ildə Azərbaycan BMT nizamnaməsindən irəli gələn legitim özünü müdafiə hüququndan istifadə edərək vətən müharibəsində Ermənistanı döyüş meydanında məğlubiyyətə uğratdı və BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi və 27 il ərzində kağız üzərində qalmış 4 qətnamənin icrasını özü təmin etdi. İşğal dövründə Ermənistan Azərbaycanın 9 şəhərini və yüzlərlə kəndini yer üzündən silmiş, İslam dininə məxsus mədəni və tarixi irsimizi dağıtmış və təhqir etmişdir. 67 məsciddən 65-i dağıdılmış, qalanları isə inək və donuz saxlanması üçün tövlə kimi istifadə olunmuşdur. Bu ilin sentyabrın 19-20-sində keçirilmiş bir günlük antiterror əməliyyatı nəticəsində Azərbaycan Qarabağdakı qanunsuz separatçı rejimin mövcudluğuna son qoydu və özünün beynəlxalq səviyyədə tanınmış əraziləri üzərində suverenliyini tam bərpa etdi. Biz ərazi bütövlüyümüzü və suverenliyimizi güc yolu ilə beynəlxalq hüquqa və BMT nizamnaməsinə uyğun olaraq bərpa etmişik və bununla qürur duyuruq. Mən bu tarixi qələbə münasibəti ilə Azərbaycanı təbrik edən EKO-nun üzv dövlətlərinə təşəkkürümü bildirirəm. Çıxışımın sonunda vurgulamaq istərdim ki, Azərbaycan EKO-nun üzv dövlətləri ilə iki tərəfli və çox tərəfli əməkdaşlığı daha da genişləndirməkdə qərarlıdır və təşkilatın növbəti zirvə görüşünə ev sahibliyi etməyə hazırdır.